Lənkəran sakini dənizdə boğulmaq təhlükəsi ilə üz-üzə qalıb. Hadisə Lənkəran şəhərinin kiçik bazar deyilən ərazisində qeydə alınıb. Boğulmaq təhlükəsi ilə üzləşən 74 yaşlı Abbasqulu Həsənov ətrafdakıların köməyi ilə sudan çıxarılaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Sərinlənmək üçün girdi suyun qırağına. Hələ suyun qırağında bu biraz belə bu yana o yana çimirdi. Bir də gördüm bunu belə halı dəyişildi hələ suda. Mən də soyundum, girdim onun yanına, dayaq sürdü özü. Gördüm ki, bu nə isə deyəsən boğulur. Qolundan tutum, dartdım, çıxartdı qırağa. Lənkəran rayon Liman şəhər sakini, kişi cinsli bir nəfər şəxs, suda boğulma diaqnozu ilə Lənkəran rayon Mərkəzi Xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunub, yaralıya zəruri ilkin tibbi xidmətlər göstərilib. Hazırda onun müalicəsi xəstəxanada davam etdirilir.